Aprelin ikisinə keçən gecə və gün ərzində bütün cəbhə boyu ərazilərimizdə, eyni zamanda yaşayış məntəqələrimiz düşmən tərəfindən intensiv şəkildə atəşə tutulub. Nəticədə mülki əhali arasında ölən və yaralananlar var. Bu təxribatın qarşısının alınması, mülki əhalinin təhlükəsizliyinin təmin olunması məqsədi ilə Silahlı Qüvvələrimizin komandanlığı tərəfindən Ağdərə, Tərtər, Ağdam və Xocavan Füzuli istiqamətində cavab tədbirlərinin keçirilməsi barədə qərar qəbul edilib. Qısa müddətdə həyata keçirilən sürətli əks həmlə zamanı Göranboy rayonu və Naftalan şəhərinə təhlükə yarada biləcək Talış kəndi ətrafındakı yüksəkliklər, eləcə də Seysulan məntəqəsi düşmən qüvvələrindən tam təmizlənib. Horadiz şəhərinin düşmən təhlükəsindən qorunması məqsədi ilə Füzuli rayonu istiqamətində yerləşən, geniş ərazini nəzarətdə saxlamaq imkanı verən strateji əhəmiyyətli Lələ təpə adlandırılan yüksəklik də bölmələrimizin nəzarətinə keçib. Düşmənlə döyüşlərdə silahlı qüvvələrimizin 12 hərbi qulluqçusu şəhid olub. Onlar arasında Gəncədə yaşayan İnqilab Quliyev də var. Müdafiə Nazirliyinin rəhbərliyi düşmənlə döyüşlərdə şəhid olan hərbi qulluqçuların yaxınlarına və ailələrinə dərin hüznlə başsağlığı verib və səbrini deyib. Müdafiə Nazirliyi bildirir ki, atəşkəs rejimi haqqında razılaşmanın Ermənistan tərəfindən pozulması, əgər təkrarən baş verərsə, düşmənə vurulacaq zərbələr daha ağır və daha sarsıcı ola bilər. Tarix təkcə hadisələrin xronoloji ardıcıllığı deyil, həm də müəyyən anları sözün əsl mənasında tarixə çevirəcək zaman kəsiyidir. Amma həmin anlar ya yaşananda tarixləşir, ya da illər sonra. 1983-cü ili tarixləşdirən 2016-cı il kimi. Başlayaq lap əvvəldən. Sözügedən ildə Kəlbəcər rayonunun İstisu qəsəbəsində yaşayan Quliyevlər ailəsi intizarda idi. Dünyaya gələcək yeni bir nəfəsin intizarında. Əslən Beyləqandan olan Çingiz Quliyev həmin vaxt Kəlbəcər rayonunun Çıraqkənd məktəbinin direktoru idi. Elə Kəlbəcərə köçməklərində də məqsədi ali peşə sayəsində gələcək üçün peşəkarlar yetişdirmək idi. Tarixçi idi Çingiz müəllim. İndi üçüncü dəfə ata olacaqdı. Və bəlkə də onu üçüncü dəfə atalıq zirvəsinə ucaldacaq bu övladın illər sonra özünün hansı zirvəyə ucalacağından xəbərsiz gözləyirdi baldan şirin payını. Taleymi, qismətmi? Amma Quliyevlər ailəsinin yeni üzvü dünyaya nə Kəlbəcərdə, nə də ata yurdu Beyləqanda göz açır. O, 1983-cü ilin 13 aprelində Tərtərdə ana-babasının evində doğulur. Adını İnqilab qoyurlar. Sanki sabahdan xəbərdar münəccimlər kimi. Elə bil, adı taliyinə biçilib. İnqilaba Kəlbəcərdə böyümək nəsib olur. Burada Kəlbəcərlə bağlı qısa lirik ricət edək. 80-ci illərdə bu rayon əksəriyyətin şəfa mərkəzi idi. Kəlbəcərin İstisu qəsəbəsində iki sanatoriya fəaliyyət göstərirdi ki, burada hər il minlərlə insan üz tuturdu. Amma sanatoriyalar bu minlərlənin yeganə rayona üz tutma səbəbi deyildi. Bir də Azərbaycanın
Kəlbəcərdən başlayan, Kəlbəcərdə yazılan və indi Kəlbəcərsiz yaşlanan tarixi var. Eradan əvvəl 3-cü minilliyə aid qayaüstü təsvirlər, qədim qala qalıqları, bir sözlə tarixin özü idi insanları bura cəlb edən. Əbəs yerə Kəlbəcər üçün haşiyə çıxıb tərif etmədik. Məkan bir şəxsin necə biri kimi böyüməsinə təsir edən vacib faktorlardandır. Mühit fərqi deyilən bir anlayış var. Bəli, inqilab Kəlbəcər mühitinin yetirməsi idi. Onun çayı Kəlbəcər dağlarından çağlanmışdı. Hər ötən gün yaşından böyük qoçaqlığı doğmalarını təəccübləndirməyə bilmirdi. Qoçaqlığı o həmişə ondan bilirdi ki, o 9 ayında özü sərbəst durdu, özü yeridi. Hələ lap körpəliyindən öz yaşından qabağa getmişdi. Əmim gildə nəhlədə toydu. Darvaza açıq idi. Birdən darvazadan çöldən iki dənə qoşa ilan özünü düz mağara saldı. Yəni oradan camata səhət düşüncək, haraya gəlincə o özü beli götürdü, o iki ilanın. Körpə uşaq idi hələ, onda heç məktəbə də aşağı sinifdə oxuyurdu, 3-də, 4-də oxuyurdu. Yəni o uşaq qorxmadı. Kəlbəcərin İstus qəsəbəsində yaşayırdı, orada dağ, daş, kəsək çox idi. Həmişə öz taqüçlərindən, biraz özlərindən, böyük uşaqlarından taxtadan silah hazırlayıb ora döyüşə gedirdilər. Bir gün gələndə qolum möhkəm əzilmişdi. Dedim, inqilab, nə olub qoluna? Çox belə təmkinlə, həqiqət elə olubmuş kimi gülmədən ciddi vəziyyətdə deyir ki, döyüşdə yaralanıb. Hansı ki, orada yıxılmışdı, daş onun qoluna dəymişdi. İnqilab Quliyev 1989-cu ildə Kəlbəcər rayonunun İstusu qəsəbəsində orta məktəbə gedir. Fəqət onun Kəlbəcərdə başlayan şagird həyatı burada çox davam etmir. Atasının səhhətində yaranan problem səbəbindən İnqilabın ailəsi 1990-cı ildə Beyləqana köçür və o, orta təhsilini Beyləqanda milli qəhrəman Namiq Allahverdiyev adına bir nömrəli məktəbdə davam etdirməli olur. Əslində atası xəstə olmasaydı da, İnqilaba tali Kəlbəcər rayonunun məktəbinin məzunu olmağa imkan verməyəcəkdi. Bu, Kəlbəcərin taliyi ilə bağlı bir məsələdir. Dolayısıyla da İnqilabın. ...1992-ci il aprelin 2-sində erməni adlı soysuz tayfanın uğurladığı torpaqlar sırasına Kəlbəcər də qatıldı. Və hələ itkilərin ağırlığının dərk ediləsi yaşda olmayan İnqilaba Kəlbəcər itkisi ağır gəlmişdi. Vətən istəməyən insan olmaz, olsa da o şəxsdə vicdan olmaz. Ay, dadi bəy, ay, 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 ay. O Kəlbəcər rayonu işğal olunduğuna görə o həmişə vətən həsrətini yaşayır. İri qara gözləri var idi. Daim əllərini də çənəsinə dayayaraq dərsə dinləməyi, axıra qədər qulaq asırdı. Gözlərində ümumiyyətlə çox böyük kədər var idi o oğlanın. Hiss olunurdu ki, nəyinsə dərdini çəkir, nəyinsə fikrini çəkir. Mənə qanat verən odur dirəksən, adına yazına vətən deyirəm. Sual verəndə ki, niyə belə özünü bir görə aparırsan, niyə belə kədərli olursan? O aydınlaşdırırdı ki, müəllim, hər vaxt mənim yanımda Kəlbəcər haqqında danışırlar. Mən isə Kəlbəcəri azdan çoxdan bir o qədər də təsəvvür edə bilmirəm. Lakin ata-anamın gözlərinə baxanda vətən haqqında onların bəyən bir kədər içində olduğunu görürəm. Həmin kədər də mənim gözümə həkk olur. Yağdır solum sağı. Qan ağlayır torpağım. Balxa Azərbaycan. Darda Kəlbəcər həsrəti zaman ötdükcə daha da çoxalır. İllər onu düşmən tapdağı altında olan torpaqlardan uzaq saldıqca, İnqilabın qəlbində olan intiqam hissi bir az da artır
və Azərbaycanın üç rəngli bayrağını Kəlbəcərə sancmaq onun əsas hədəflərindən birinə çevrilir. Bir dəfə də o hərbi liseydə oxuyan vaxtları idi. Bacım ildə oturmuşduq, icazə vermişlər ona, altı bazar idi Bakıda. Orada söhbət oldu, dedi, mən balaca vaxtı görmüşdüm istusuyu, xatirələrimə elə belə canlandırıram. Çox deyirsiniz Kəlbəcər gözəlliyi, istusu gözəlliyi. Həm Allah qoysa, komandir oğlum saldatlarımla bir yerdə o Kəlbəcəri sizə təzədən göstərəcəm. Deyirdi ki, Zülalə bibi, mənim arzum odur ki, Kəlbəcər torpağı alınsın, biz gedək orada, Ceyran bulağında oturaq, qəşəng yiyək, içək. Qardaşım bilə gələndə Gəncəyə söhbət edib, kök götürəndə Kəlbəcər haqqında. Biraz da qurralanır, deyirdi, əmin, narahat olma. Qardaşın oğlu Kəlbəcəri alacaq. O, ali komandanımızın bir dənə əmri bəs eləyir. Bizə deyirik ki, hər şey qaydasındadır. Ali baş komandanımız, cənab prezidentimiz var. Ordumuz çox güclü ordudur. Tezliklə sağ olsun dedi. Şəxsən deyir, əmi, Kəlbəcərə bayrağı özüm sancır. Danışılanlar, inqilabla bağlı xatirələr onun bugünkü qəhrəmanlığını labüd edir. Müəllimləri deyir ki, o texniki fənləri xüsusilə sevirmiş. Hərb dərsinə olan marağı isə bir başqa olub. Bəlkə də bu maraq onun həyatının zərurətə aparan təsadüflərindən idi. Bəlkə də o hiss edirdi ki, bu dərsin adı onun alın yazısının əsas süjet xətti olacaq. Axı balaca inqilabın beynində var gəl edən əsas suallardan biri Kəlbəcərə qayıtmağın yolu idi. Həmin yolun açılması üçün bütün düsturların çözümünü öyrənirdi. Təbii ki, müəllimlərinin köməyi ilə. İnqilab sual verdi ki, müəllim, bax bu düsturun tətbiqi nədədir? Mən sual aydınlaşdırdım ki, məsələn, tutaq ki, bir düşmən obyekti dağın başında dayanır. O bizə hər an nəzarət edir. Lakin biz onun yerdən neçə metr hündürlükdə olduğunu bilmək istəyirik. Yaxına da getmək mümkün deyil, çünki bizi vurarlar. Ona görə də bu düsturdan istifadə edərək həmin hündürlüyü təyin etmək mümkündür. Qəribədir. Şiraslan müəllim həmin vaxt bəlkə də bilməzdi ki, məhz bu düstur illər sonra inqilabın həyatında hansı önəmə sahib olacaq. Həyat bu və buna bənzər təzadlarla bizi heç də az təəccübləndirməyib. Gələcəyin qəhrəmanı sadəcə müəllimləri və ailəsi üçün yox, sinif yoldaşları üçün də əziz idi. Əslində bir kəsin necə kəs olduğunu ən gözəl sinif yoldaşları bilə bilər. 8 il heç də az vaxt deyil. Xüsusən də bu müddətdə insan ömrünün iki baharı çoxlaşırsa, uşaqlıq və gənclik. Nümunəvi şagirdlərdən olub, vətənpərvər olub. Bir yerdə çox olmuşuq onunla, dərdləşirdik, dərdimizi bir-birimizlə bölüşürdük. Çox bir mərd oğlan idi, vətənpərvər bir oğlan idi. O həm də çox savadlı uşaq idi. O bizdən fərqli olaraq çox bilikli uşaq idi. Sinif yoldaşlığından əlavə hər bir məsələn, dost olmuş onunla. Şıltaqlığı yox idi, yəni belə sakit, ağır təbiətli bir oğlan idi. Həmişə də fikirləşirdi ki, mən yekəndə, böyüyəndə hərbisi olacağım, general olacağım. Hər bir kişinin, hər bir vətən oğlunun ən ali vəzifəsi, adına yaraşacaq ən gözəl təyin Azərbaycan əskəridir. Bu adı da inqilab özünə çox yaraşdırırdı və artıq qərar da vermişdi. İcrasına isə zaman lazım idi. Bir də təbii ki, valideynlərin xeyir duası. Bax, bu olduqca vacib məsələdir. Axı, valideyn xeyir duası bizlərdə bir ailə, bir şəcərə yox, bütöv bir xalq ənənəsidir. İllərin, əsrlərin sınağından keçən bu hörmət göstəricisi bizim, bizə xaslığımızın, özünə məxsusluğumuzun nümunəsidir. Düzü, əskər anası, əskər atası olmaq böyük məsuliyyətdir və inqilabın valideynləri bir il, bir il yarım deyil, bir ömür boyu bu məsuliyyətin öhdəsindən gəlməli idilər. Bir gün gəldi, imtihan qabağı idi, doğru, imtihana girməli idi, getməli idi. Dedi ki, mamama, səndən bir xahiş eləyim. Dedim, nədir ki, nə istəyirsən? Elə dedim, nəsə paltarımı istəyir, əqqabımı istəyir. Dedim, nə istəyirsən, deyə görüm, mama, razı olasın. Dedim, mədda sözünü deyir, ona razı olacağım, olmayacağım, deyə. Dedim, nə olur mama, məni qoy, hərbiyə uşaq yığırlar, mən də gedim.
Həmin vaxtda atışma gedirdi, güldü, bomba atırdılar, qırıcılar uçurdu. Dedim, Allah səninlə bana 4-7 dənə verəydi. Mən onun hamısını elə göndərərdim ki, məsələn, hərbiç olsun. Git, dedim, uğurunu xeyir olsun oğul. Dedi, ata, böyük məktəbə gəlmişlər, təbliğ elədilər. Naxçıvanski məktəbinə uşaq, o oxuyanlardan o qiymətlər azada baxdılar. Mənə də dedilər ki, valideynlər məsləhətlər. Çünki orada 100% valideyn razılığı lazımdır. Tarif tərəfindən izahat verilir ki, uşağımı etkər. Mən heç vaxt uşağın istəyi əleyhinə getməmişəm. Amma mən hərbi işlərin çətinliyini ona izah elədim ki, ay bala, çətin işlə, axıra qədər başarəsənsə, sağ uğurlar olsun. Necə deyərlər, istədiyin yar idi, yetirdi pərvərdigar. İndi inqilabın qarşısında dayanan keçilməz səddin yarısı fəth edilmişdi. Atanı xeyir duası alan vətən oğlu ümdə vəzifəsinin arxasınca Bakıya yola düşür. Bu yolda inqilab tək deyildi. Onunla birgə Cəmşid Naxçıvanski adına hərbi liseyə imtihan vermək üçün Beyləqandan 2 avtobus yeni yetmə gedir. Amma onlardan cəmi 5-i bu sınaqdan müvəffəqiyyətlə çıxır. O cümlədən İnqilab Quliyev. Baxmayaraq ki, imtihana səhhətində olan müəyyən problemlərlə girmişdi, amma ona təqdim olunan 12 sualın hər birinə doğru cavab verməyi bacarır. Cəmşid Naxçıvanski adına hərbi liseydə təhsil almaq isə göründüyü qədər də asan olmur. Dedim ama, bura çətindir. Nəyə görə? Bu Azərbaycan sektorunu oxumuşdu, o Rus sektoru ilə, Rus dilində idi orada dərslər. Dedim, ayaqlı, bura mən səni göndərmişəm, dedi, yox. Dedim, özün gəlmişsən ki, dedi, hə, dedim, hər çətin, niyə dözməlisən? Bu inqilabın dərslərlə bağlı ilk və son şikayəti olur. Uşaqlıqdan onu müşayiət edən qoçaqlığı, elm xəzinəsinin açarını tapmaqda da yardımcı olur. Hər ötən gün daha böyük vəçlə kitablara bağlanır. Nəhayətdə, orta məktəbdə qazandığı imici burada da formalaşdırır. Özü yoldaşlar arasında seçilir, valideynləri də iclasdakı valideynlər arasında. Valideynlərin çağırmışdılar. İclasa valideyn iclası idi. Atasının yenə xəstəliyinə əlaqədar gedə bilmədi, mən getdim. Orada mən gözləmirdim, heç özü də demirdi ki, əmi, nəyə çağırıblar? Yüzlərdən o kursatların içində yadımda çıxmayıbsa, məncə general Bərşadlı idi. Öz əlləri ilə valideyn kimi inqilabın fəxri tərifnaməsini mənə təqdim elədi. Öyrəndiklərini onunla birlikdə təhsil alan digər müdavimlərə də öyrətməyə can atır. Xüsusilə onunla birlikdə imtihandan keçən beyləqanlı yoldaşlarına. Dostcanlı oğlan olmasını hər dəmdə sübuta yetirirdi. Həmiş uşaqlarla, dostlarla gəlirdi, həmin o 5 nəfərlə yığılırdı bizə çay süfrəsində. Bir dəfə belə bunu cırnadım ki, sən da belə mənada ki, sən fərəsəzsizsən, heylə çıxdı sözümdən. Bu çölə çıxanda o yanındakı uşaqlar dedi ki, xala, biz onun hesabını oxuyuruq o məktəbə. İnqilab kimi ikinci bir dedi, yoldaş ola bilməz. Doğru mən dediyim sözdən utandım ki, mən gərək uşaqların yanında ona o sözü deməyəkdir. İllər ötüb keçir. General olmaq arzusu ilə yaşayan gənc oğlan, Naxçıvanski adına hərbi liseyi müvəffəqiyyətlə başa vurur. Qarşıda hədəfə aparan növbəti pillə dayanır. Heydər Əliyev adına Ali Hərbi Məktəb. İmtihanlardan uğurla keçən İnqilab Quliyev 2000-ci ildə Ali Hərbi Məktəbin raket və artilleriya silahlarının istismarı və təmiri ixtisasının kursant adını qazanır. Həyatı boyu onu tərk etməyən iradə, cəsarət və bu kimi hər kəsə nəsib olmayan dəyərlər İnqilabın Ali Hərbi Məktəbi də uğurla başa vurmasına yardımcı olur. 2005-ci ildə leytenant rütbəsi ilə Tovuz rayonunda yerləşən ən saylı hərbi hissədə xidmətə başlayır. Yəni, inqilabın hərb tarixi başlayır. Cəmi 2 il sonra baş leytenant rütbəsi ilə xidmətini Göygöl rayonunda davam etdirir. Lakin bu davamlılıq onun təhsili ilə paralel olur. Burada çalışdığı illərdə o Türkiyədə, daha dəqiq Ankara Topçu və Füzə Okulu komutanlığında təhsilini davam etdirir. İnqilab Quliyev əskərlər üçün təkcə baş leytenant olmur. Sanki bir böyük qardaş, bir həmdəmə çevrilir. Valideynləri gəlməyən uşaqları o valideyn kimi əzizləyirdi.
Əskərlər ona abi deyirdi, qardaş deyirdi. O, oradan gələndə əskərlər onun dalından ağlayırdı. Ki, sən elə bil ki, bizi qoydun, bizi elə bir yetim qoydun, getdin. Bax, elə deyirdilər ona. İnqilab Quliyev 2011-ci ildə Gəncəyə gəlir və burada öz xidmətini artıq leytinant yox, kapitan Quliyev olaraq davam etdirir. Lakin Gəncəyə gələrkən dəyişən təkcə onun rütbəsi olmur. O, ömrünün 29-cu baharında həyatını başqa bir həyatla birləşdirmək qərarına gəlir. 20 yaşından da 25 yaşından sonra nə edirdim, deyirdi, yox. 29 yaşında zəng elədi ki, evlənirəm, daha önce baxdı. Dedim, hə, kim istəyirsən, onun qapısına gedim də, mən elçi. Dedi, amma sən tap, dedim, məndən yaşamayacaq, səndən yaşayacaq. Get, sən tap, mən də dedi, yox, ey, mən evdə tezdən gedib axşam gəlirəm, sənlə dolansın evdə. Get, özün tap. Dedim, gəl, taparıq. Bu məzuniyyət götürdü, gəldi bizə. Dedim, belə bir sinif yoldaşım var, gedək ona baxaq. Dedi, şəkilində göstərdim, dedim, indi şəkildə başqa cür olur insan, həyatda başqa cür gedir, yaxından bax. Nəsə, el oldu ki, getdim sinif yoldaşım gilə, qıza çıxartdım qapının ağzına, bu da durdu küçənin başında. Qıza qıraqdan baxdı, qızı xoşladı. Getdi evə, dedi ki, hə, elçi gedək də, gedək birinci deyək sonra. Getdik elçiliyə, onu da qız bildi. Bacısı gəlib deyəndə fikrim yox idi. Mamam gilə dedim, dedi, qoy, araşdırarıq, baxarıq. Mamam gil araşdırıb eləyəndən sonra nişanlandıq, çox çəkmədi. 10 günün içində oldu, heç bilmədim nə tər oldu. Nişandan sonra yavaş o istək başladı. İnqilabın üzüyü Lalənin barmağına 30 aprel 2011-ci ildə taxılır. Bundan bir müddət sonra isə, daha dəqiq 2011-ci ilin 5 noyabr tarixində İnqilabla Lalə həyatın onlara bəxş edəcəyi sevincli və kədərli günləri birgə qarşılamağa, bir ömür bir yastığa baş qoymağa söz verirlər. Lalə özünün də dediyi kimi sevmədən, ata-ana məsləhəti ilə hərbçi yoldaşı olur. Lakin İnqilab öz xasiyyəti, öz iradəsi ilə qısa vaxtda onun ürəyinə yol tapmağı bacarır. Cəsarətli, qoçaq, mərd. Bu sözlər elə o vaxtdan kapitan Quliyev soyadı ilə qoşa səslənirdi. Diqqətçil idi İnqilab. Ata-anasına, qohum-əqrəbaya, hərbiçi yoldaşlarına əlindən gəldiyi, imkanının yetdiyi köməkliyi etməyə çalışardı. Xeyirli övlad, yeri gələndə məsləhət alına biləcək bir böyük rolunu da öz üzərinə götürərdi. Çox ananın, atanın dediyi sözlərə riayət eləyən, çox ailə canlı, evlad canlı bir evlad idi. Bütün müsbət keyfiyyətləri öz üzərində cəmləşdirmişdi. Fərqli uşaq idi. Deyirlər, sirr saxlamaq iradə imtihanıdır. İnqilab dəfələrlə bu imtihandan da üzüaq çıxmışdı. Bəlkə elə bu səbəbdən idi ki, yaxınları çoxlarını deyə bilmədiklərini heç tərəddüd etmədən onunla bölüşürdülər. Quliyevin ən sevilən xüsusiyyətlərindən biri isə zəhmi və bu zəhmin arxasında gizlənən gülər üzlüyü idi. İnqilab sərt və ciddi görkəmini dəyişmədən belə zarafatlar edə bilir, ətrafındakıları güldürməyi, sevdiklərinə xoş əhval-ruhiyyə bəxş etməyi bacarırdı. Məndən zarafat eləyir, bir sözü vardı, ma, ağız nə qarırsan? Ad günü idi mamasının. Bir tort alıb gətmişdi, bir də şar idi. Birini şarı mavi idi, deyirsən, yaşın balacadır, sən götür. Tortu dözü götürdü, getdi otağına. Otağımın qapısını açdı, dedi. Ağız, 50 yaşındır, 50 yaşındır, təbrik elədi. Bir gün mamam şey pişirirdi, piraşka pişirirdi. Mən ona dedim ki, qoy onu mən pişirim. Dedi ki, yox, özüm pişirəcəm. Nəsə, mamamdan küstüm, getdim. Bu zamanda da bu işdən evə gəlirdi. Evə gəlib, mən o bir otaqda olmuşam. Anama deyib ki, hanı, madə elə bir nası deyirlər. Hanı nasıdır? Anam deyib ki, məndən küsüftür. Deyib, niyə? Deyib, bunu pişirmək o istəyirdi, mən qoymadım.
Götürüb elə telefonuma zəng eləyib o otaqdan o bir otağa. Mənə deyir ki, haradasan? Deyirəm, otaqda. Deyir, tez get, dənə piraşqı bişir də, ürəyim yaman piraşqı istəyir. İndi mən də otaqdan qaça-qaça-qaça gedirəm ki, bax, İnqilab məndən piraşqı istəyir. Baxıram ki, oturub anamın pişirdiyi piraşqıları yiyir. Deyir, görsən otaqdan səni belə çıxartdım, sən küsmüsən. İnqilab belə çox toyda, bayramda elə əylənən insan deyildi, amma ən axırıncı dəfə mənim nişanım da olub, nişan mərasimində. Orada o qədər ürək açıqlığı, elə bil ürəyinə damışdı. Oynamağı, eləməyi. Biz özümə dedim ki, bunu inqilabdan çıxmayan iş, bu nətər ola bilər ki, bu birinci dəfə idi də, heç öz toy kasetində baxa bilərsiniz, orada da o dərəcədə oynamıyor. İnqilab Quliyev xeyirli övlad, yaxşı qardaş, mərd hərbiçi olduğu qədər həm də ata idi. Ata olmaq nə qədər asandısa, atalıq etmək də bir o qədər çətindi. İnqilab bu çətinliyin də üstündən layiqincə gəlməyə çalışır və yəqin ki, bacarırdı da. Hisslərini biruzə verməyi sevməyən kapitan Quliyev övladlarına olan sevgisini heç vaxt gizlətməzdi. Gizlədə bilməzdi. İşdən nə qədər yorğun gəlsə də, gəlib onlarla uşaq kimi oynayırdı. Hər kəsin tanıdığı hərbçi İnqilab Quliyev bir başqa idi, Hüseynlə Əyyamın atası İnqilab bir başqa. İçəri girirdi qapının ağzına, uşaqların ikisini də alırdı belinə, evin içi ilə bir gəzirdi. Onları eləcə şənləndirirdi, ondan sonra məsələn gedirdi, əlinə ayağını yuyurdu, otururdu stolda. Hüseyin, ay Hüseyin, sağ ol ilə. Sən dilə. Əstəsirəm. Övladları ilə bağlı bir çox planları vardı. Axı onun ailəsi ilə birgə yaşayacağı sevinç dolu günlər hələ qabaqda idi. Uşaqlar böyüyəcək, məktəbə gedəcək, daha sonra isə tələbə adını qazanacaqdılar. Vaxt vədə yetişəcək, onların qapısında vağzalı çalınacaq, ailələrinə yeni fərdlər qatılacaqdı və İnqilab bütün bu hadisələr yaşanarkən övladlarının yanında olacaqdı. Belə olmalıydı əslində. Lakin o, balalarının 25 gün sonraya planlaşdırılan kiçik toyunu belə görmədi. Niyə aprel ayına salmışdı ki bu işi? Dördüncü ayın Quliyevlər ailəsinə bəxş etdiyi sevinci qursaqda qoymaq kimi bir xüsusiyyəti olduğunu bilə-bilə. Özündən bir yaş böyük qardaşı Orxanı ki unutmamışdı İnqilab. O məhz aprel ayının 6-sında dünyaya gəlmişdi. 30 il sonra, elə aprel ayının 12-sində də bu dünyadan köçmüşdü. Bu bir təsadüf idimi, yoxsa hələ yaşanacaq olanların xəbərçisi mi? 20 ildən artıqdır cəbhədə hökm sürən gərginliyin məhz aprel ayında pik həddə çatması da Quliyevlər ailəsi üçün bir işarə idi bəlkə də. Axşam saat 3 idi, başladı, səs gəldi, ateş səsləri, durduq, ayıldıq hamımız yuxudan. Səhərə yaxın idi, saat 7 idi, zəng elədim ki, İnqilab salamatçılıqdır. Dedi, dən sizi narahat elədik yuxudan. Yuxudan sizi narahat elədik, yuxudan oyatdıq sizi, qorxmayın, hər şey yaxşıdır. Thank you.
İnqilab hər şey yaxşıdır, yaxşı olacaq deyirdi. Deyirdi, amma bu həyatda təsadüflərə yeri olmadığını da dərk edirdi. O öz elə bilirdi ki, şəhid olacaqdı. Çünki qoluna ona hədiyə verilən sahada yoldaşına verib, əskər yoldaşına deyib, mən ölsəm, bu saha yadigar olsun, qalaram da qaytararsam. İnqilab şəhid olmazdan 3 gün əvvəl Quliyevlər ailəsinə bir itki üz verir. Çingiz Quliyevin anası vəfat edir. O, dəfində iştirak etmək üçün Bakıya getməli olur. Həmin günlərdə cəbhədə vəziyyət gərginləşdiyi və şiddətli atışma getdiyi üçün Sədaqət xanım yoldaşı ilə paytaxta getmir. Oğluna daha yaxın olmaq üçün cəbhə bölgəsinə Tərtərə yollanır. Ölümündən bir gün qabaq mən özüm də oradaydım. Qardaşım ev oradadır. Gəldi, şeylədi ki, bir saat tıxmayacaqdır. Gəldi, oturdu, çörək yeyirdi. Bir də gördüm ki, telefonla dedim ki, hamıya zəng elə. Bacıya, qardaşa, kim gəldi də əmiyə, kimə gəldi zəng elə. İki günü elə zalda fırlanırdıq, tam mərasimdir. Zəng gəldi, baxdım yoldaşımdır. Nə var, nə yox, nə... Ayınqılaqdan halısız, dedi yanımdadır, sən bir danışaq. Haradasa bir 20 dəqiqə danışdıq. Dedim, abala, ehtiyatda ol, pənahımız sanımızın sən. Danışdıq, elədik. Bütün o qoxu məqrəbə də yığıldı. Hamı danışdı. Mən onunla danışanda ağladım, qorxdum. Dedim, ayınqılaq, mən qorxuram, valla elə qorxuram ki, dedi, nəyə qorxsan ki, sən görəm boyda, sən yandı, mən yoxdur ha. Erməndən qorxmuram, hamı bir cənə borçludur, səndən qorxuram ki, topun tüfəngin altındasan. Dedi, qorxma, sənin mənim kimi qardaşın var, qorxma. Danışdım ona, dedim, nə tərsin, dedi, sağ ol, sən nə tərsin. Dedim, yaxşıyam, mənim yaxşı olmağımı, dedim, neymişsən, əsas sənin yaxşılığındır bizə. Dedi ki, qorxma, ədən, qorxursan ki. Dedim, yox, sən oradasan, demək, qorxmaq lazımdır. Dedi ki, narahat olma, hər şey yaxşıdır, indi dedi, çörək yeyirəm. Dedim, onu sənə rahat eləmirəm, çörəyini rahat yeyir. O da çörək yeyəndə iştahlı yeyirdi. Dedim, mən sənə rahat eləmək istəmirəm, iştahla çörəyini yeyir, amma sadə bir söz deyirəm, atın, nə olar, özünü qoru. Dedi, qorxma, hər şey yaxşı olacaq, nə olasın, dedi. Elə bil ki, təlimdəyəm, 5 gün sonra gələcəm. Dedim, nə vaxt gələsən, dedi, gələcəm, narahat olma. Dedim, qoru, özünü qoru, bizə görə özünü qoru. Yoldaşıyla danışanda gördüm, gülür. Dedim, nəyə gülürsən? Dedi, buna bax, oğlunu deyir. Dedim, buna bax, mən istəyirəm telefonu keçirəm. Deyir ki, bəs telefonu keçirmə. Qoy telefonun şüşəsini qırım, şüşədən gəlim yanına. Nəsə telefon keçdi, çörək yedi, yatdı. İnqilabı oyatmaqsa Sədaqət xanımın payına düşür. Sədaqət xanım həmin gün ilk dəfə deyildi ki, hərbiçi oğlunu işə yola salırdı. İlk dəfə deyildi ki, ona xeyir dua verir, sağ-salamat qayıtmasını diləyirdi. İlk dəfə deyildi. Amma təəssüf ki, son olur. İndi durğuzuram ki, bunu durğuzuram, dur get. Deyirəm, mən bunu nətər durğuzum ki, dur get, odun al öyle çınay baba. Neynədim yaxınlaşıb, durğuza bilmədim. Çağırdım qızı ki, Ayşə, gəl, o bir bahis. Kəm onu durğuz, mən durğuzam bilirəm, dedim, valla mən də durğuzam bilirəm. Qardaşım da çövrdən qışqırır ki, yüzünə söz gələcək də, tez olun, bunu durğuzun gezsin. Da gördüm mümkündür, öptüm buralarını, gördüysen. Dedim, Anqilab, yatırsan yoxsa getmək lazımdır. Dedim, hə yox, mama, getmək lazımdır. Durdu, getdi. Səhəri gün İnqilab anası daha sonra yoldaşı ilə telefon vasitəsilə əlaqə saxlayır, hər şeyin qaydasında olduğunu deyir.
Bu telefon zəngi az da olsa onun yolunu gözləyənlərin qəlbinə su səpir. Lakin saatlar irəlilədikcə Sədaqət xanımın içindəki narahatlıq da artmağa başlayır. Axşam saat 5 radələrində o İnqilabla əlaqə saxlamağa çalışır, lakin alınmır. Qohumun balaca nəvəsi vardı, dedi ki, Hüseynlə yaşıddı, bu tam danışa bilmir. Dedim, niyə danışa bilmir? Dedi, nə bilim, dedim, az mənim nəvəm himni deyir, hər şey deyir. Uşağa dedim, nə örgədirsiniz? Güdüşünə də öyləyir. Dedim, uşağa şiir örgədirin, Azərbaycanın himni örgədirin. Yəni, başladım himni, o vurulamam etdə, mən uşağa himni örgədim, Azərbaycanın himni. Mənim xəyallarım vardı, mənim... Həyatın oyununa baxın. Qisməti özündən əvvəl doğulan İnqilab, məhz həmin anlarda anasının dodağından Azərbaycan himninin süzüldüyü həmin vaxtlarda ölümün ən alisi ilə Tanrıya qovuşur. Ana, mən şəhid oldum, yerim gözəldir, tək ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun, vətən, vətən sağ olsun. Axşam saat 8 radələrində ailə süfrə başına oturur. Bu vaxt telefon zəng çalır. Dəstəyin digər ucunda İnqilabın qaynatasının səsi eşidilir. Durun, gəlin bura. Dedim, mən sən bilmirsən ki, mən tərsərdəyəm. Gördüm, deyir ki, dur, gəl bura. Bununla həməşə mən zarafat edirdim. Dedim, mən nə deyirsən? İnqilaba nə olub? Dedi, sana deyirəm, dur, gəl bura. Telefonda deyirdi. Qışqırdım üstünə ki, de görüm, nə olub İnqilaba. Telefonu daimi yoldaş aldı elimlə ki, nədir? Nəsə ona deyər, mən bilmədim. Mənə demədilər. Dedi ki, İnqilab yaralanıb, Gəncək hospitalına aparıblar. Durun, gedin ora. Növbəti zəng Çingiz Quliyevə olunur. Yorunu qoydum. İstədim yatam, uzandım yerimə, elə bir yerimə qordu olur. O yüzə partlayıram, bu yüzə. Heç cürə rahatlıq tapınmadım, bir də telefon zəng elədi. Götüm üçün qudam. Çingiz maşını göndərəm, durun bizə gəl, uşaqlara götür, gəl bizə. Həmişə xəstəti idi, bir qonaqlıq saat təşkil edirdi. Həmin belə şey olanda çağırdı ki, yoxsun gəlin, amma gördüm, bu qanı qaraqdır, əyə nə olubdur, yoxsa götürün gəlin. Əyə bir madərən dedim, götürün gəlin. Nəyin baş verdiyini anlamayan Çingiz müəllim, gəlini və nəvələrini də götürüb qudası gələ gedir. Lakin telefonda olduğu kimi, orada da ona əsas xəbəri verə bilmirlər. İnqilabın yaralandığını deyirlər. Nəsə yoldaşımla telefonla danışım, dedi, hə, yaralanıb qoşusuna gətirdilər. Gəldiyində evə, evdən yığışaq gedək. Bəlkə qanzat vermək lazım oldu nətər. Da çox narahatçılıq, Allaha dua eləməkdən başqa bir nəmdə söz gəldi. Gəldi sonra yavaş-yavaş cəmatın yığışmağından hiss elədim ki, yox, bu yaralı haqqı hesabı deyil. Gördüm, qıraqda danışırlar, o deyir mən deyənmərəm, bu deyir mən deyənmərəm, bilirəm nə deyirəm. Qəbul eləmək istəmirəm. Axırda bir polis polkovniki, axsaqqal adam idi, gəldi girdi qoluma, yavaş-yavaş mağazayı. Dedim, saxla, dedim, oğlum şəhid olur. Qoymadım ağzından çıxadı, onun hardan baş, dedim, oğlum şəhid olur. Sədaqət xanım isə telefon zəngindən dərhal sonra yaxınları ilə birlikdə Tərtərdən Gəncəyə yola düşür. Tək diləyi isə ora çatanda oğlunu sağ görmək olur. Yol boyu dua edir. Amma ana ürəyi görməsə də hiss edir axı. Sədaqət xanım yoldaykən gələn ikinci zəngdən sonra əslində getdiyi ünvanda nə ilə qarşılaşacağını anlayır. Bununla belə içində son bir ümidlə çatır Gəncəyə. Aradan biraz geçmişdi, qızın atası gəldi. Gəldi mən atası budamdır.
Qollarımdan tutdu məni, dedi, sana bir söz deyirəm, amma özümü toq-toq tut, dedim, nə deyəsən bana, nə toq-toq tutum. Oğlum ölüb deyəsən, nə var? Ona toq-toq tutmaq olur adam. Başda da o özü məndən betər ağladı. Dözə bilmədi, o da dözə bilmədi. Aradan biraz gelmiş, tabi gelmişler. İnqilabın şəhidlik xəbəri qohum-əqraba üçün də qəfil və qəbul edilməz olur. Bir də gördüm, mənim telefonuma yox, yoldaşımın telefonuna zəng gəldi. Yoldaşım dedi ki, bacım, ahudur. Telefonu götürəndə gördüm, ağlayır, başımıza daş düşür, yaylamaya bilsəm, xəbərin var mı? Qışqırdım, az nə olub evimizin, evə bomba düşür. Daima nəsə olub, dedi, yox, elə inqilab deyəndə heç də. Bilmədim, o telefon necə oldu, nə vardı? Mən elə bildim, yaralanıb. Sonra ikinci səfər dedi ki, aylamaya, biraz tez gəl, özümü yetir, evə gətirirlər. Evə gətirirlər sözünü işləndə, bilim ki, inqilab yox. Dördü günü, axşamı dediyim kimi, evə sığmırdım. Axırda getdim, uzandım, gecə saat 2-yə işləyib. Bir də gördüm, yoldaşım mənə durğuzur. Ki, Fidan, dur. Dedim, nə olubdu? Dedi, papan gəlibdi, papanın belə zəziyyəti xarabdır. Sizi istəyir, uşaqlarını istəyir. İndi yolda da gəlirik maşından, maşındaca ağlayıram, qışqırıram. Mamam gələ dönəndə baxdım ki, papam oturub daşın üstündə, yanında da adamlar, qapıda da şey, maşınlar var. Dedim, onda mamama nəsə olubdu? İnsanın həyatda ən birinci istədiyi göydə Allah, yerdə anadır. Anamın ölümünü mən fikirləşdim, amma qardaşımın ölümünü fikirləşmədim. İçəri girdim ki, anamdır. Anamdır durur. Deyirəm, nə olubdur? Mənə bir sualıma cavab verin, görüm, nə olubdur? Onda bir bacım dedi ki, inas başımıza daş düşdü. Dedim, nə olubdur? Dedi, inqilab. Dedim, yaralanıb. Yenə ölümünü demədim ki, ölüb. Dedim, yaralanıbdı. Dedi, yox, gətirirlər. Qoşunların təmas xəttində ermənilərin hücumunun qarşısını alarkən həlak olan Azərbaycan ordusunun zabiti 33 yaşlı kapitan İnqilab Quliyev Gəncənin şəhidlər xiyabanında torpağa tapşırılır. Şəhidin dəfn mərasimində Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyev, Türkiyə Cümhuriyyətinin Gəncədəki baş konsulu Orxan Işıq, Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəsmiləri, Qarabağ və Əfqanistan müharibələrinin iştirakçıları, şəhər ictimaiyyətinin nümayəndələri, sadə vətəndaşlar və şəhidin ailə üzvləri iştirak edirlər. İnsan izdihamı ilə müşayiət olunan dəfn mərasimində sakinlər şəhidi alqışlarla son mənzilə yola salırlar. Gəncənin 371-ci şəhidi kapitan İnqilab Çingiz oğlu Quliyev Azərbaycan Respublikasının dövlət himninin sədaları altında yaylım atəşinin açılması ilə torpağa tapşırılır. Taciədə də iştirak elədik, şəhidi gətirdik, son mənzilinə yola saldıq. Qəhrəman bir oğlandı. Sağ olsun Gəncə cəmaatı. Mən baş əyirəm Gəncə cəmaatının qarşısında. Ərzəsi ilə getdi, onu dövlət göndərməmişdi ki, onun özündə əzifəsi var idi. İş yoldaşları gəlmişdi o şəhid olanda. Dedi, bir heylə yalvardı ki, Quliyev, siz getməyin, qoy əskərlər gedir də, orada döyüşürlər. Dedi, yox, bəs mən getməyim, dövlət mənə oxuduq ki, mən böyünləri vətən uğrunda şəhid olum. Mənim aldığım, verdiyim tərbiyə görə o belə də hərəkət eləməlidir. Evladım nə uğrunda getdiyini bilik dedir. 33 il əvvəl bir oğul gəlmişdi dünyaya. Arzusu general olmaq idi onun. Ola bilmədi. General ola bilmədisə də, çox generalların yüksəlmədiyi bir məqama, bir zirvəyə çatdı İnqilab.
Peyğəmbər əleyhissalamdan da bir hədis var ki, hübbül vətən minəl iman. Yəni, vətəni sevmək imandandır. Demək, hər bir müsəlmanın öz vətəni üçün, öz torpağı üçün vuruşması vacibdir. Bəzən bizim də bu döyüşlərə gedən bu cavanlarımıza təlqin olunur, onlar da deyir ki, gedirəm vətən yolunda ölməyə. Yox, şəhid ölmək üçün getmir. Şəhid gedir, torpağını, namusunu, malını azad etsin, onu qorusun. Onu qorumaq üçün gedir və onunla vuruşan ayədə deyildiyi kimi, onunla vuruşanla vuruşmağa gedir. Və bu ikisi dördü arasında olan bu döyüşlərdə məhz bax bu İnqilab Çingizoğlu Quliyev kimi şücaət göstərən, qəhrəmanlıq göstərən, təpər göstərən, o döyüşü elmi şəkildə döyüş aparan və bu yolda da şəhid olan insanlar bizim xalqı, xüsusilə bu cavanlarda yeni bir, biz yaşlı nəsildə əgər bir inam yaratsa, ancaq bu cavanlarda, bilirsiniz, tamamilə bir nikbin əhval ruhiyyə yaratdı ki, biz torpağımızı da azad eləyə bilərik, hətta lazım gəlsə qisasımızı da ala bilərik. Şəhidlər vurulanda yox, unudulanda ölürlər. Kapitan İnqilab Quliyev də sözsüz ki, onu tanıyan, onu sevən hər bir insanın qəlbində, xatirələrində yaşayacaq, unudulmayacaq. İnqilab bu qısa vaxt ərzində öz doğmalarına, yaxınlarına çox şey öyrətdi. Sevməyi öyrətdi, inanmağı öyrətdi. Nə olur olsun, məğrur dayanmağı, səbirli olmağı, kədər qəlbli sıxıldığı anlarda belə gülümsəməyi öyrətdi. Ən əsası isə bu həyatda möcüzələrin baş verə biləcəyini öyrətdi. Hər nə qədər real səslənməsə də, o, sağlığında olduğu kimi ölümündən sonra da sevdiklərini qorumağa, onlara həyan olmağa, yol göstərməyə çalışır. O, sağlığında olduğu kimi ölümündən sonra da onu sevənlərin yanındadır. Cismən də olmasa, ruhən. Gördüm ki, Abbas Səhəfdəki evimizdə, məndə də, mədəmdə ağrılar başlamışdı. Həmişə uşaqlar pəncərədən baxırdı, dayanacaqda çöp gələndə gördülər, qabağına yürürdülər. Yuxuda həmin vəziyyəti gördüm. Gəldi birbaşa, televizor olan otağa keçdi, orada durdu. Qartıxın axıbı da elə baxar şey deyil bu. Mimranlı suda niyə? Bir-iki dənə alıb xala dənəyə qoymuşuz. Haf kirləşdi kim bu, nə istəyir? Yuxumu sabah yozanda. Hətta belə qərara gəldik ki, mən dedim ki, qəlüstə çıxanda bir iki yeşiyalaq aparaq. Anası fikirləşdi, dedi, elə deyil. O sağa yol göstərir ki, nə papaq. Bu Mirranı sudan hiç sahil edildi. İki tane alıp gittim, koydum hala demeye. İnanışsız öyle bir maaş yapabildi. Oturup kendimizle söhbət edirdim Mamımgildə olanda. Dedim ki, kendimiz dedi ki, sen İnqilabın bir tanesi maraqlıdır ki mənə. O nə görün, nə deyib son nəfəsində. Dedim, ma heç nə maraqlı deyil, ma bir dənə onun ağırı, nə ağır keçirdiyi maraqlıdır. Bununla belə danışdıq. Səhərsi günü bacım elə bir gəldi, qəbir üstünə çıxırdıq. Biz İnqilabı bu gecə yuxuda görmüşəm. Gördüm ki, bizdə də oturmuşuq, belə söhbət edirik. Görürəm ki, maad bizə demişlər ki, qarnından yaralanıb. Deyir ki, qarnından yaralanmamışam. Sinəsinin burasını göstərir, deyir, bax, buradan yaralanmışam. Görürəm ki, orada da elə bir dikiş yerləri var. Deyir ki, bax, yaram da sağalıb. Mən də deyirəm, bacım olsun, bu boyda ağrıya, acıya, nətər dözmüsən, bədərin ağrımadı sənin. Dedi, yox, mən işini hiss eləmədim ki. Elə bil o əsgərin, deyir, əh qabısına, amma elə yüngülcə belə təpif vurdular. Mən heç nə hiss eləmədim, ağrı, acı, heç nə hiss eləməmişəm. Yatan vaxt olub da, hiss eləmişəm ki, şəkil var onun elə bir ki, böyütdürmüşəm də belə. Hiss elədim ki, nə isə var belə, onun
nəfəsi də bax belə bu otaqdadır. Ani moment elə bil ki, yuxudan ayıldım. Qara kölgə gördüm. Sonra gəldim, həmin o şəkilin qarşısında durdum. Onlar da gecə saat belə 4 radələr olardı. Sonra biraz oturdum, bir saat belə. Yəni ki, belə hiss elədim ki, bunun o ruhuydu. O gün yuxu gördüm. Gördüm hamımızı, gəlindir, uşaqlardır, atasıdır. Gördüm, bizə deyirlər ki, bax, bu yolu getməlisən. Getməlisiz, deyirəm, axı uzundur, bu yolu biz nə tərk edək? Deyir, gördüm, yuxuda deyirlər ki, yox, bu vacibdir, bu gedilməlidir, getməlisən. Yuxumu danışıram, bu evdə ilk gördüyüm yuxu. Durdum səhər-səhər, danışdım, dedim, ay, atasına danışdım ki, belədir, dedim, dəyəsən, qoy mən bu yuxunu yozum sizə ki, nədir? Biz dedim, bu ömrü yuxuda yol arzudur, ömürdür. Allah da o ömrü bizə verdi ki, onun balalarını boya başa çatırıq. Ola bilsin ki, inqilabın onu sevənlərin bağrında açdığı yara zamanla qaysaq bağladı. Amma qoyub getdiyi boşluq heç vaxt olmayacaq. Bəlkə Allah mənə ömür verə, 20 il yaşayam, 10 uşaqlarını mən yekəldir. Belə deyək də, onun zat uşaqlarının, ailəsinin heç kəsə ehtiyacı yoxdur. Hər tərəfli təmin olunurlar dövlətlərə. Sadəcə onları yönləndirmək, onlara nəzarət edib, atalarına layiq övlad kimi. Mən onları əyək üstə görüb, atalarına çatmaq çox çətindir. O olmaq ikinci inqilabda olmayacaq. Sadəcə olaraq, onun evlatları, onun layiqli davamçıları olsa, bu da məbəddir. Şəhid kapitan İnqilab Quliyevin balaları Hüseyn və Əyyam. İnqilabın böyük oğlu Hüseyn 2012-ci ilin 30 iyulunda, kiçik oğlu Əyyam isə 2014-cü ilin 29 iyununda dünyaya göz açıb. Hər ikisi atasına bənziyir. Əyyam hələ balacadır. Ətrafında nələrin baş verdiyini o qədər də anlamır. Lakin Hüseyn atasının yoxluğunu hiss edir və bu yoxluğu qəbul etmək hər gün bir az daha çətinləşir onun üçün. Tapançanı götürür, oyuncaq tapançanı deyir. Mən bunu götürüb gedirəm, deyir dədəmin, qısasını alam. Deyirəm ki, yox. Deyir, bə mən niyə sənin yanındayam? Deyirəm, sən elə mənim yanımda böyüməlisən, böyüyüb gərək gedəsən, qısasını alasan. Hə, deyir, mən böyüyüm, dədəm boyda olacam, gedim dədəmin, deyir, qısasını alacam. Öldürəcəm, deyir, dədəm öldürənləri. Polis olmaq istəyir Hüseyn. Ədalətsizliklərə qarşı mübarizə aparmaq üçün. Baxışından, oturuşundan, duruşundan, bir sözlə, hər halı ilə kapitan İnqilab Quliyevin oğlu olduğunu hiss etdirir. Babasının da dediyi kimi, balaca Hüseyn də, Əyyam da hər tərəfli təmin olunublar. Həm doğmalar, həm də dövlət bu balacaların vətənə, millətə və ən əsası atalarına layiqli bir övlad olmaları üçün çalışır. Azərbaycan ordusunun zabiti 33 yaşlı kapitan İnqilab Quliyevin ailəsinə mənzil də verilib. Mənzilin açarı isə Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyev tərəfindən şəhidin kiçik oğlu Əyyam Quliyevə təqdim olunub. Biz bu evə hamıdan qabaq onu şəkilini gətdik, azdıq. Özümüzə heç bir dənə dəsmal da gətməmişdik. Birinci onu şəkilini gətdik, azdıq bura. İndi kapitan İnqilab Quliyev sadəcə bu şəkilin asıldığı evdə böyüyən balaca yiğidlər üçün yox, Azərbaycanın hər bir övladı üçün nümunədir. O xalqını sevirdi, vətənini sevirdi, torpağını sevirdi və son ana dək də bu sevgisinə sadiq qaldı. Deyirdim, yaxşı, yaxı, bu silah hamıda olur. Bizim ordunun gücü nədədir? Qatdı ki, silahı hamıda ola bilər.
söhbət o silahın arxasında duranlardan gedir. Bizdə dedi, o sıravi soldatdan tutmuş, ən yüksək rütbəli zabitlərə qədər, o qədər vətənpərvərlik, o qədər torpağı azad etmək şansı var ki, 17-20 il bundan qabaqki vəziyyətli cəmaat can atır döyüşə. Sadəcə olaraq Ali Başkomandanın bir əmrinə hamı ayaqdadır. Orduda nizam-intizam yüksək səviyyədədir. Döyüş qabiliyyəti ən yüksək səviyyədədir. Aprel döyüşləri bunu göstərdi. Ruh yüksəkliyi var. Ordumuzun əskər zabitlərimizin mənəvi psixoloji durumu çox müsbətdir. Vətənpərvərlik hissi çox yüksəkdir. Nəinki orduda, bütün cəmiyyətdə. Bütün cəmiyyət vahid amal uğrunda birləşib Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsindən vacib məsələ bizim üçün yoxdur. Bu ən birinci məsələdir və biz bu məsələni həll etməliyik və edəcəyik. Kapitan İnqilab Quliyev Azərbaycan ordusunda xidmət etdiyi dövrlərdə bir sıra medallara da layiq görülür. Onun döşünə taxılan ilk nişan, qüsursuz xidmətə görə 3-cü dərəcəli medalı olur. Növbəti illərdə isə o Azərbaycan Respublikası Silahlı Qüvvələrinin 90 və 95 illiyi yubiley medalları ilə təltif olunur. Ölümündən sonra isə o Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin müvafiq sərəncamına uyğun olaraq igidliyə görə medalı ilə də təltif edilib. Şəhidin layiq görüldüyü medal Gəncədə onun 4 yaşlı oğlu Hüseynin sinəsinə taxılır. Onunla biz görüşməli idik, görüşə bilmədik. Demək olar ki, mən onu heç vaxt qardaşımın gözündə görməmişəm. Valideynin gözündə görmüşəm. O belə qısa yol getməli deyildi. Onun gələcəyi var idi. Onun ürəyi hərbi ilə bilmiş. Mən hərbini inqilabla sevmişəm. Adətən deyirlər, oğul düşmən çəpəridir. Həqiqətən də inqilab düşmənin çəpəridir. Həyata bir dəfə gəlmişdi, bir dənə gəlmişdi. O həm bizə lazım idi, həm də elə vətənə lazım idi elə oğul. Elə oğul hamıya lazım idi, məndən də gedib, eldən də gedibdi o. Onun göstərdiyi bu şücayət Azərbaycanın bütün gənclərinə bir örnək oldu, dərs oldu. Ömrü boyu tarixə yaşayacaq inqilab. Qoy, vətən sağ olsun, vətən qoy, başın həmişə oca tutsun. Evlad etkisi ilə barışardım. Və barışıram da. Ancaq dost etkisinə dözəmirəm. İnqilab mənim ən yaxın dostum. Övladını torpağa tapşıran bir atanın bu sözlərindən sonra insan deməyə söz tapmır. Torpaq, uğrunda ölən varsa vətəndir. Uğrunda ölməyə hazır olan bu qədər igidin var vətən. Özü də tərəddüd etmədən canından keçməyə hazır olan igidlərin. Sağ ol vətən oğlu, bu illər ərzində rahat aldığımız hər nəfəs üçün. Sağ ol, vətən oğlu. Rahat yatdığımız hər gecə, rahat oyandığımız hər səhər üçün. Sağ ol, vətən oğlu. Bu illər ərzində rahat içdiyimiz hər damla su, yediyimiz hər tikə çörək üçün. Haqqını halal et, vətən oğlu. Başını uca tut, şəhid anası. Başını uca tut, şəhid atası. Bu torpağın, bu vətənin hər oğlu, hər qızı sənin övladlarındır. Qarşında baş əyirik,
şəhid anası. Qarşında baş əyirik, şəhid atası. Qəhərlənərək, amma eyni zamanda da qürurlanaraq. Şəhidimin qanına boyanan üç rəngli bayraq Qarabağda dalğalanacaq. Hökmən dalğalanacaq.